Cəlilabad sakini azyaşlı övladının gözü önündə keçmiş həyat yoldaşını bıçaqlayıb. Hadisə Cəlilabad şəhəri Heydər Əliyev seyrəngahında baş verib. Belə ki, rayonun Maşlıq kənd sakini Vaqif Əliyev keçmiş həyat yoldaşı 31 yaşlı Aygün Soltanov ilə mübahisə edib və üzərindəki bıçaqla ona çoxsaylı zərbələr endirib. Yararlı hadisə yerinə çağırılmış təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıb və dərhal əməliyyat olunub. Hazırda qadının vəziyyəti ağır olaraq qalır. O da məlum olub ki, tərəflərin hadisə baş verməmişdən bir neçə saat əvvəl rəsmi boşanmaları üçün məhkəmələri də olub. Hadisəni törədən Vaqif Əliyev artıq Cəlilabad rayon polis şöbəsi əməkdaşları tərəfindən saxlanılıb, onun bugünə kimi bir neçə dəfə məhbusluq həyatı yaşadığı deyilir. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır.